Bilmirəm ki, ortaq bir mövzu seçək. Amma gəl necə eləyək debatı bilsən, Sevik. Hı. Bax, mövzunu qoyduq. Vırırıq PK-ya. Aha. PK-nın vaxtı ərzində bir nəfər danışır. Sonra o arada bir dəqiqə ortaq nəsə söhbət edirik, sonra ikinci PK-da qarşı tərəf danışır. Amma hər PK-da digər tərəf sussun tamamilə. Razısan? Tamam. Onda gel belə eləyək. Bizim generalni bir profesional debatımız olacaq 2x2 formatında. Okey. Şimdi mənim üçün partnyor təyin olunub. Mən təyin eləmişəm özüm. Kimi təyin elədin? Vüsal bəy təyin olunub. Space. Bəli. Ha, gözəl, gözəl. O debatın mövzusuna hazırlıq konseptində tanımaq kim nəyə hazırlaşmalıdır, harda nə etməlidir. O debatın mövzusu nə olacaq ümumiyyətlə? Fazil bəyin dediyinə görə ilk debatın formatı Tanrı vardır, yoxdur məsələsi. Tanrı vardır məsələsi. Okey, no problem. Mən deyərdim ki, buna hazırlıq və aşağı-yuxarı mövqelərimizin tanımlanması üçün bir yüngül çapda diskussiya edə bilərik. Okey, no problem. Burası bir də mən planşeti götürün, bəzi iddiaları sənə də bir ruska verək götürün. Qurana girməyəsən də, düzdürmü? Planşeti götürməyin. Umurumda belə deyil Quran. Ha, pis onda ruska Yəni verək. pis mənada demirəm, amma yanlış anlaşılmaz. Bu nə deyirsən, deyəmərəm, amma bəlli teist mövqelərin şeydir də bu. Pis başa düşürlər. Mən Qurana girməyəcəm, Quran mənim marağımda deyil deyəndə pis başa düşürlər. Aleyküm salam, doktor Aqil. Aqil doktor, yəqin sizin profiliniz olardı bu. Çox güman ki, sizsiniz. Necəsinə var, nə yox? Bu arada başlamaq üçün qısa lokal, yəni anlıq cavab veriləcək bir neçə bir suallar verə bilərik də. 100%. Bəli. O zaman Nə, bir şey deyim sənə, Çevik. Bu Allahın varlıq mövzusunu danışmamışdan əvvəl məncə ortaq məxrəcə gəlmək üçün biz bir şey müəyyən eləməliyik ki, varlığın dəlilləri deyəndə nəyə qəsd edirik? Bu barədə ortaq məxrəcə gəlməliyik. Çünki dəlildə ortaq məxrəcə gəlməsək biz, bu debatın da bir nəticəsi olmayacaq. istihbaratın qaydası budur. Bilgi toplayan bilgi verməyə məhkumdur, eləmi? Nə deyirsən? Neyse. Ha, baştan başlayarıq, sorun değil. Baştan başlayarıq, sorun Mən niyə değil. görə deyirəm? Bax əzizim, tutalım ki, sən mənə deyərsən ki, Tanrının varlığına dəlil ver. Mən burada 5 dəqiqə danışacağam, deyərsən ki, mən bu dəlili qəbul eləmirəm. Ona görə də biz əvvəlcədən dəlili müəyyən eləyək ki, biz nə üzərindən dəlil istəyəcəyik. Ondan sonra artıq keçək mövzuya. Bu arada sen hiç o mevzuya keçə də bilməyəcəksən, o ayrı bir məsələ. Hə, tamam, başlaya bilərik. Qəşəng. Və sən belə sərt tutumları sevirəm də. Səndəki də bu özgüvən heç də adam parçalayır da. Ha? Hələ pırnığın vaxtıdır, elə gör pırnığın vaxtından. Pırdığın vaxtıdır, kim deyir? Şükrünün vaxtıdır, orada karal yox deyəkdir. Əgil doktor, çox sağ olun, minnətdarım. Okey, var olun Əgil doktor, Allah köməyiniz olsun. Deməli, Çevik, birinci bir şeyi müəyyənləşdirək. Biz Allahın varlığından danışırıqsa, vaxtla Əgil doktor, çox sağ olun, Allah razı olsun. Biz artıq keçək PK-da şeyə, o vaxtla danışmağa. Yox, lokal təyinlər eləyək. Okey, Minimum yaxşı. təyinlər eləyək. Onda sənə birinci sualım budur. Allahın varlığından danışırıqsa, varlığı və ya yoxluğu hansı dəlil üzərindən, varlığı da və yoxluğu da ikisində hansı dəlil üzərindən təyin eləməliyik? Allahın termin olaraq qəbul eləmirəm Allahı. Termin olaraq. Bəli. Yəni biz Ontoloji bir çıxarım olaraq qəbul eləmirəm. bax, biz zaten burada termindən danışmırıq da, biz mahiyyətdən danışırıq. Burada sən bax bu ya. Sən burada adın nə qoyursan qoy, termini necə istifadə edirsənsə elə, biz ağıllı, dizayner olan bir yaradıcıdan söhbət edirik. Bunun adını nə qoyursan qoy, fərqi yoxdur. Biz üzərində hansı dəlillər üzərindən müzakirə eləməliyik səncə? Bu sənin məsələn olacaq. Mən bu istiqamətdən heç bir arqument qoymayacağam. Okey, onda bəs mənim verdiyim dəlilləri dəlil üzərindən inkar eləyəsən yoxsa kör-körənə?
Onda mən öyrənməli olduğum şey Tanrı məsələsini ontoloji konseptdə müzakirə edib eləməyəcəyimdir. Bax, Tanrı mövzusu ontoloji mövzu olsa da, Tanrını bilmək mövzusu, nəinki Tanrını bilmək mövzusu, ontologiyanın özü belə birbaşa epistemologiyaya bağlanır. Epistemoloji bir dayanaq olmalıdır. 100% bu qaçınılmazdır. Var bir sənə fəlsəfənin 3 dənə təməl bölməsi var, düzdürmü? Ontologiyadır, epistemologiyadır, aksiologiyadır. Və Çox sağ olun, çox sağ bax, ontologiya və aksiologiya özü belə müəyyən qədər epistemologiyaya söykənməlidir. Çünki epistemologiyanın özü belə epistemologiyaya söykənməlidir. Yəni bu qaçınılmazdır. Çünki epistemologiya ən təməl məsələdir. Bilgi məsələsi, idrak məsələsi. İndi Tanrı mövzusu ontoloji olsa da, təbii ki, biz epistemik dəlillər verməliyik. Dərk olunacaq idrak dəlilləri verməliyik. Epistemologiyada bir sənə neçə yerə bölünür? belə deyim də sənə, bunların heç birinin müzakirəsinə dolayı, yəni müzakirəsinə yol açacaq bir kontrargument verəcək deyiləm. Mənim argumentasiyamın başlanğıc nöqtəsi də bu deyil. Yəni quracağım ardıcıllıq bundan ibarət deyil. Okey, onda əgər biz epistemoloji bir dəlil vermiriksə, onda biz boş-boşuna biz istifadə edirik. Yox, sən istifadə eləmiş olacaqsın da. Yox, Yəni mən bir dənə öyrənmək istədiyim şey budur ki, bax belə deyim də, mən sualı belə qoyum, yəni lokal sualı belə qoyum. Tanrı vardır iddiasını ontoloji bir çıxarım olaraq ortaya qoyacaqsan və bu çıxarımın epistemik təməli olacaq. Okey. Belə deyil. Aha. Tamamdır. Mənim yanaşmam bunun tam ziddiyyətində olacaq. Mən Tanrını ontoloji bir çıxarım olaraq ümumiyyətlə qəbul edirəm. Buna da bir dəlilin olmalıdır axı. Olacaq. Aha, dəlilin olacaqsa o başqa mövzu. Onu söhbət edə bilərik. Necə xoşum gəldi səndən. Deməli, Tanrının yoxluğuna dəlil verəcək və biz Tanrının yoxluğuna deyil, Tanrı mövzusunun, Tanrı konseptinin, Tanrı mövzusunun mahiyyətini və ontoloji statusa sahib olmasına, yəni varlıq statusuna sahib olmasını rədd edirəm. Okey, gələrik. Onda sən başlayırsansa mən başlayayım. Mən başlaya bilərəmsə, icazə versəsə, çünki dünən də qarşılıqlı başlamışdıq. Bugün hansı formada istəyirsənsə elə başlaya bilərik. Mənim üçün heç bir fərqi yoxdur. Mən başlamaq istəyərdim, çünki tam olaraq mövzunun nədən getdiyini və detayların nə olacağını net bilməyin lazım ki, şey hazırlaya bilərsən, kontur. Okey, onda mən bugün müdafiə edəyəm ancaq. Yox, müdafiədə deyilsən, ispat yükü sənin üstündədir, mən üstündə deyil. Zaten onu yükləyəcəm də, o ayrı bir məsələ. Başlayaq. Kainatı veya bütün dünyanı, bütün sistemi, bütün canlılığı, bütün kainat içinde olanlarla birlikte bir Tanrı yaratmıştır iddiası varsa, sizin tərəfinizdən bir teistik mövqe olarak varsa, bunun müzakirəsindən öncə mənim şəxsi tələbim bundan ibarətdir ki, Tanrının semantik tərifini verəsiniz. Detayları ilə birlikdə. Tanrının semantik tərifi uyğundursa ontoloji çıxarım ortaya qoymağa, ondan sonra davam etmək üçün daha yaxşı şəraitimiz və fikir alışverişimiz ola bilər. Buyurun. Buyur da 4 dəqiqə sənindir. Buyur danış. Mən 4 dəqiqə mən, yox 4 dəqiqə danışmaq. Sən dedin ki, bax, mən Tanrının ontoloji bir məhfum olmadığını dəlillərimdən isbat edəcəm. Mən onu gözləyirəm. 4 dəqiqəni bir sənə verirəm. Gözəl. Mən bu argumenti irəli sürəndə onu tələb edirəm ki, Tanrı məsələsinin ontoloji konseptdə müzakirə oluna bilməsi üçün bəlli şərtlər təmin olunmalıdır. Şərtlərdən biri və ya bir neçəsi bunlardır. Versifikasiya olmalıdır, falsifikasiya olmalıdır. Tanrını qeyri-kontingent varlıqlardan ya da kontingent varlıqlardan fərqləndirən xassələr müəyyən olunmalıdır, meyar müəyyən olunmalıdır. Tanrı vardır və ya Tanrı yoxdur iddiası qoya bilmək üçün meyarlar təyin olunmalıdır. Əgər bu meyarlar və bu şərtlər və tələblər qarşılana bilirsə, ontoloji konseptdə Tanrı müzakirə oluna bilər. Varlıq və ya yoxluq konseptində. Bu tələblər və bu meyarlar təyin olunmadığı müddətcə Tanrı vardır və ya Tanrı yoxdur. Hə ya da yox, var ya da yoxun heç bir əhəmiyyəti qalmır. Üstəlik, ontoloji bir çıxarım üçün epistemik dayanaq olmalıdır. İstisnasız. Epistemik bir dayanaq olmalıdır. Və bunun
hansı meyarlarla təyin olunduğu, hansı meyarların təqzib olunacağı, hansı meyarların qəbul olunacağı net bir şəkildə ortaya qoyulmalıdır. Bəli. İlk sual və arqument bundan ibarətdir ki, Tanrını semantik olaraq tərifini verməlisiniz. Mən o səbəbdən ki, mən nəyə var ya da nəyə yox deyəcəyimi bilim. Okay. Hələ sənin 2 dəqiqə 30 saniyən var. İstəyirsən biraz daha ətraflı izah ver ki, izləyicilər də başa düşsünlər söhbətini. Nəyə var ya da nəyə yox deyəcəyim bir şeyin mahiyyətini, mənasını ya da real obyekt işarəsini, nəyə işarə elədiyini, hansı real obyektə işarə elədiyini, indeksləndiyini bilmədən mən var ya da yox bir çıxarımı qoya bilmərəm ortaya. Ümumiyyətlə müzakirə edə bilmərəm. Yəni demək istəyirsən ki, biz nədən danışdığımızı əvvəlcə müəyyən eləməliyik. Bəli, nədən danışdığımızı əvvəlcədən müəyyən eləməliyik. Danışdığımız şeyin var ya da yox meyarlarını təyin edən şeylər, yəni təqzib metodikasını, təsdiq metodikasını bilməliyik. Nə desək Tanrı yoxdur, nə desək Tanrı vardır. Falsifikasiya və versifikasiya məsələsi var burada. Tanrının digər kontingent varlıqlardan ayıran xassələr nələrdir ya da digər varlıqlardan ayıran xassələr nələrdir? Əgər işin içində zəruri varlıq mövzusu varsa, zəruri varlıq mövzusunu təyin edən meyarlar nələrdir? Zəruri varlığın təyinatında seçicilik mi öncəliklidir, yoxsa mümkün izah mı öncəliklidir? Mümkün izahlar nə ilə ölçülür? Tanrı mövzusunun və zəruri varlıq çıxışında iştirak edərsə oponent, o ölçü dəyərlərini hansı metodika ilə ölçdüyünü izah eləməyə yükü daşıyır. Okay. Bəli. Metodika ancaq rasionaldır. Yəni rasional idrakdan gedirsə və Belə deyim də, bax, rasionalizm Tanrı vardır iddiası ilə başlamır. Rasionalizm məna varsa başlayır. Mənası olan bir şeyin iddiası ilə başlayır. Mənasını təyin eləmədiyimiz bir şeyə rasional çıxarım qoya bilmərik. Mən onu demirəm, əzim deyirəm ki, dəlillər, metodlar ancaq rasionalizm üzərinə olacaq. Yəni burada nə empirizm, nə pozitivizm üzərindən mən burada Bəli, aksiyonlardan ontoloji çıxarım qoya bilmərik. Yəni məndən empirik, pozitivist dəlil tələb eləsin, ya qayıdacağıq ən əvvələ ki, dəlil deyəndə nəyə qəsd edirik? Ha, bunu tələb eləməsin, sən dedin mən buraxıram sənə dəlil məsələsini. Mən də okey, öz bildiyim kimi isbat verəcəm. Əlbəttə. Okey. Girmədə. 10 saniyən var. Yox, deyirəm plantingaya girmə də, hara girərsən gir. Niyə girməyək plantinga? O bir variant idi da, baxır tutub-tutmamaqla. Okey. Hələ ümumi qavramlardan söhbət eləyək. Ümumi qavramların içində şəxsi hücum olmamalıdır da. Şəxsə kim hücum elədi ki? Şey deyirəm da, sadəcə deyirəm da, sən o dəqiqə niyə şey deyirsən ki? Mən sən şəxslə nə vaxt hücum eləmişəm? Elədin demirəm, deyirəm olmamalıdır. Hadi mövzunu qoyub niyə şəxsə hücum eləyim ki? Tamam, birinci hissə bitdi mən biləm. Mən ayrılan time da bitdi. Deməli biz Tanrı deyəndə ki, nədən danışırıq, nəyi qəsd edirik, bu çox mühüm məsələdir. Burada Tanrı deyəndə nəyin qəsd olunduğu fərqli-fərqli fəlsəfi məktəblərində fərqli-fərqli izah olunub. Hətta bəzi fəlsəfi məktəbləri bunun varlığın elə sadəcə Tanrı olduğunu qeyd edib. Tanrıdan başqa heç bir şeyin varlıq olmadığını bildiriblər. Ümumiyyətlə bizim Tanrı deyəndə qəsd elədiyimiz, yəni Tanrının belə deyək də mahiyyət etibarı ilə bizim qəsd elədiyimiz Tanrı budur ki, əzəli, hər şeyi var eləyən, ağıllı, yəni bir intellektə sahib olan, əzəli, yəni heç vaxt məhv olmayan və bizimlə ünsiyyət saxlayan, bizimlə deyəndə, yəni kitab vasitəsilə ünsiyyət saxlayan bir varlıqdan bəhs edirik biz. Yəni bizim Tanrı deyəndə və varlığını ki iddia edirik bunun, bax deyirik ki, bu Tanrıdır. Bizim qəsd elədiyimiz varlıq budur. Əzəli, hər şeyin yaradıcısı, hər şeyə ekranım dondu. Əzəli deyil, əbədidir. Dedim də, əbədi əzəldən sonra əbədin dedim də. Əzəli, hər şeyin varlıq səbəbi, yəni o olmasa heç bir şey var olmur. Hər şeyin varlığı ondan başlayır.
hər şeyə qadir, intellekt sahibi, yəni ağıllı və bizlə ünsiyyət bağlayan və bir də əbədi. Yəni heç vaxt məhv olmayan bir varlıqdan danışırıq. İndi burada mən istəyirəm əsas məsələyə toxunaq. Bu varlıq haqqında danışmağa bizi nə vadar edir? Niyə görə biz oturduğumuz yerdə bu nə idi? Çox sağ ol. Niyə görə biz oturduğumuz yerdə belə bir varlıq haqqında danışırıq? Mənim ekranım çox donur. Mənim səsim gəlir? Səs gəlmir bəli, hər şey qaydasındadır. Ekranda donmalar olur bəzən. Gəlir. Elə bildim Bəli, sən bəli. yayımın donub, eşitmirsən mənə. Hə. Yox, işte. Nə qədər 2 dəqiqə yarımım var. İndi məsələ budur ki, biz niyə görə belə bir varlıq haqqında danışmaq ehtiyacı duyuruq? Mənim fikrim budur ki, birincisi bu fitrən bizdə olan bir məsələdir. Yəni insan fitrəti etibarı ilə bir dediyimiz bu varlıq ki var, fövqəl varlıq, hər şeyin fövqündə olan varlıq, bu haqqda düşünməyə məcburdur fitrəti etibarı ilə. İkincisi, bizim epistemoloji meyarlarımız bizə təlqin eləyir ki, biz hər şeyi materiyadan götürmürük. Bizi materiyadan kənar götürdüyümüz bəzi epistemik nüanslar var ki, bu nüansları bizə hər hansısa bir varlıq ötürməyə məcburdur. Əks halda biz bu məhfumlar haqqında danışa bilmərik, söz aça bilmərik. Əgər biz bu məhfumlar haqqında danışırıqsa, deməli materiyanın fövqündə bir varlıq var ki, bu anlayışları, bu məhfumları bizə yükləyib və biz bunun haqqında danışırıq. İkinci bir məsələ ümumiyyətlə varlığın sorğulanması. Mən niyə varam? Mən niyə varam sualı, ümumiyyətlə bizi təməl olaraq varlığın substansiyasına, yəni ilkin səbəbinə aparır. Və bu ilkin səbəb, mən bu qənaətdəyəm ki, indi təbii ki, mövzunun gedişatında söhbət edəcək vaxtda, mən bu qənaətdəyəm ki, bu substansiya, bu ilkin səbəb bizi mütləq formada bizim dediyimiz tanrı anlayışına aparır. Yəni teizmin dediyi tanrı anlayışına aparır mütləq formada. Və ona görə də bizim bu təməl sualımız ki var, hətta Jean-Paul Sartre buna eksistensial böhran deyir də ki, hər bir insan bu eksistensial böhranı həyatında bir dəfə də olsun yaşayır. İndi bunun niyə yaşadığının fərqli izahları verilə bilər. Məsələn, Sartre-a görə bunun səbəbi başqadır, Camus'a görə başqadır, Kierkegaard'a görə başqadır. Buna sözüm yoxdur. Amma bu eksistensial böhranı hamı yaşayır və bu eksistensial böhran nədir? Mən kiməm? Mən niyə varam? Mən hardan gəlmişəm? Mən niyə gəlmişəm yer üzünə? Bu suallar hamısı bu eksistensial böhranın nəticələridir və düşünürəm ki, bizim danışdığımız tanrı anlayışı ki var, biz bugün söhbət açırıq bundan ki, varmı, yoxmu? Və bu söhbət açmağımızın ən təməl, ən əsas səbəblərindən biri də məhz bu suallardır. Yəni insanın təməl ehtiyacını formalaşdıran suallar ki, insan bu suallara mütləq cavab tapmağa çalışır. Bax, başladıq. Əzizim, semantik tərif deyil, bildiyin təsvir verdin, yəni bir şey təsvir verdin. Təsviri olan, sənin verdiyin təsviri olan hər hansı bir ontoloji iddia, varlıq statusu qazana bilər. Yəni sənin burada tanrı konseptinə varlıq statusu qazandırmağın o deməkdir ki, eyni təriflə ya da bənzər təriflərlə istənilən obyektə varlıq statusu qazandıra bilərsən. Amma bu tərif varlıq statusu üçün yetərli deyil. O səbəbdən yetərli deyil ki, təqsib meyarlar ortada yoxdur. Yəni hansı halda deyə bilərik ki, tanrı vardır və ya tanrı yoxdur. Yəni ilk başda dediyim kimi falsifikasiya və verifikasiya meyarları təyin olunmayıb. Yəni semantik kriteriyası ortada deyil. Mən pozisyonum etibarilə mənası, yəni semantik mənası düzgün bir tərifi və meyarları təyin olunmamış bir tanrı anlayışını nəinki ontoloji bir çıxarım olaraq, ümumiyyətlə bir termin olaraq belə qəbul edə bilmərəm. O səbəbdən qəbul edə bilmərəm ki, mən bunun vardır ya da yoxdur meyarını nəyə əsaslandığını bilmirəm. Empirik dəlillə mə əsaslanır, başqa bir məntiq formatına mı əsaslanır, nəyə görə vardır sualına cavab verə bilmədiyimə görə və bunun kriteriyaları, meyarları təyin oluna bilmədiyinə görə mən bunu ontoloji bir çıxarım olaraq
dəyərləndirə bilmərəm. Hələ bunun epistemik bir dayanağı olduğu çıxarımını heç verə bilmərəm. Bu fərziyyədən ötəyə keçmir. Yəni mən belə istəyirəm deyə işləmir bu mexanizma. Mən belə istəyirəm ya da mən belə bəyənirəm ya da belə olması ehtimal eləyirəm kimi bir fərziyyədən ibarət deyil bu məsələ. Net olaraq kriteriyaları təyin olunmalıdır. Tanrı vardıra gərəkli dəlillər nələrdir? Tanrı yoxdura gərəkli dəlillər nələrdir? Və Tanrının digər qeyri-tanrı varlıqlardan fərqləndirən şeylər tam olaraq nələrdir? Xassələri nələrdir? Yəni burada rəsmiyyətdə desəm, kontingent varlıqların izahı üçün bir tanrıya ehtiyac varsa, kontingent varlıqların izahı üçün zəruri bir tanrı, yəni zəruri bir hansı bir varlığa ehtiyac varsa, bunu qeyri-kontingent varlıqlardan fərqləndirən xassələr net bir şəkildə bilinməlidir. Çünki mən eyni düşüncə ilə, eyni yanaşma ilə, eyni məntiqlə istənilən kontingent varlığa varlıq iddiasında çıxış edə bilərəm. Yəni varlıq ontologiyası ilə iddia qaldıra bilərəm. Tanrının var mıdır, yox mudur iddiasında mən kontrargument qoymaqdansa, hal-hazırdakı durumumda belə deyir. Mən hələ nəyə bir argument qoymalıyam? Söhbət nədən gedir? Mən nəyi var ya da yox kimi təyin etməliyəm? Tərtəmiz və istisnasız nöqtəli şəkildə bildirilməlidir ki, mən bilim ki, hansı hallarda mən kontrargument versəm, Tanrı yox olur, hansı hallarda sən argument versən, Tanrı var olur. Tanrı dediğimiz konseptin, terminoloji konseptin fonetik olarak ortaya koyduğu şeyin bir de məna baxımından detaylı şəkildə dəyərləndirilməsi, mənasının, kriteriyalarının ortaya koyulması lazımdır. Biraz fasıl edeyim. Özüm de deyirəm bu arada. Semantik kriteriyası olmayan hər hansısa bir substansiyaya mən ontoloji çıxarış kimi qəbul edə bilmərəm. Hələ qaldı ki, bunun varlığı ya da yoxluğunu müzakirə edeyim, belə deyək. Deter haqqında danışılırsa demək, o deyil. İşin içində çox fərqli temalar var. Zəruri varlıq anlayışını modal formalizmlə açıqlamağa çalışırsınızsa, bunun da kriteriyalarını net olaraq verməyiniz lazımdır. Yəni ola bilər, oponent istifadə edə bilər klassik fəlsəfədə Tanrı tərifindən və s. kimi şeylərdən. Amma yenə də başlanğıcda Tanrının net bir tərifi verilməlidir. Yəni yanlışlana bilir tərifi verilməlidir. Hansı hallarda yanlışlana bilir, hansı hallarda doğrulana bilir, hansı hallarda xassələri nədir? Yəni Tanrını mən var demək üçün hansı dəlillərə ehtiyacım var, hansı kriteriyalara ehtiyacım var, yox demək üçün hansı dəlillərə ehtiyacım var. 2, 1. Ümumiyyətlə, rəylərdə də hamı yazır, qarşı tərəfin maksimum sadə danışmasını tələb edirlər. Çünki həqiqətən də termindən danışmaq məsələyə izah vermir də, sadəcə məsələni gəlicləşdirir. Bu, yəni bir növ, bilmirəm indi sən niyə görə bunu eləyirsən, bəzi adamlar bunu intellektual... Ona görə bunu eləyirəm ki, qarşımdakı adam primitiv Əhzab 37 teistik müdafiəçisi deyil. Bax, bu var. Bəzi adamlar bunu intellektual görünmək üçün eləyirlər, maksimal termindən istifadə eləmə. Amma yəni qarşındakı insan lap olsun Nobel mükafatı laureatçısı. Sən əgər sənin qarşında bir auditoriya varsa və sən bir auditoriya qarşısında eləysənsə, sənin dəlili və auditoriyada başa düşməlidir. Mən də durum termindən danışım, sən də dur termindən danış. Heç kim burada olan başa düşmür. Razı deyiləm, mən sizə. Okey, razı deyiləm. Mən bunun başlanğıcda dedim ki, belə qoyduq ki, mövzunu ana debata hazırlıq üçün. Tamam. Yəni ən azından mən səmimi davranıram. O səbəbdən səmimi davranıram ki, mənim hansı kriteriyalarda, hansı leveldə, hansı kimlərdən və ya hansı mövzularda dəlillər verəcəyimi və ya kontrargumentlər verəcəyimi bilmiş olmaq üçün və ona uyğun hazırlıq görməyi, yəni hazırlıq görə biləcəyimi düşündüyüm üçün eləyirəm. Çünki eynisində mən istəyərdim. O səbəbdən ki, mən debatdan ziyadə düşmən olmadığımızı, debat daxilində də çox üst səviyyədə və kaliteli bir debat olmasını ümid edirəm.
Okay. Bu səbəbdən mən Çox bu gözəl. arada mən semantizmi nətər açıqlayım, şey termin sizə. Yəni semantik çox bəsit bir məsələdir. Bir şeyin mahiyyətini Mənası dedim də, zaten basitləşdirdim. bir var sintaksis, yəni bunun söz tərifini vermək, bir də var semantik, yəni mahiyyətini izah etmək. Mənası, yəni sadə dildə. Mahiyyət mənadır. Yəni çox Zaten mən zaten mənası dedim də, bunu nəyin başa düşmədiniz? yəni yox, sintaktik deyirsən, sən başa düşmürəm xalqdakı insan sən nədən danışırsan. Mənasından. Mən bunun özdə açıq şəkildə Azərbaycan dilində dedim də, səhv çıxarda biləcəyim kriteriyalar təyin olunmalıdır, doğru çıxarda biləcəyim kriteriyalar təyin olunmalıdır, onu digər varlıqlardan fərqləndirən xassələr təyin olunmalıdır. Yəni fərqlilikləri təyin olunmalıdır. Yəni dostlar, burada deyilən məsələ söz və məna məsələsidir. Bir var sözün izahı, yəni sintaksis, söz burada nəyə qəsd edir? Bir də var məna, yəni sözün arxasında yatan məna ki var. Misal üçün mən deyirəm əxlaq. Əxlaqın o semantik tərifi nədir? Yəni məna tərifi nədir? Əxlaq deyəndə nəyi qəsd edirik? Bunun mahiyyəti nədən ibarətdir? Bundan gedir söhbət. Sintaksis isə sadəcə söz izahıdır, etimoloji izahdır. Satıma bir də kimsə agnostik iyi gəlir desə, mən atacam o bloka. Anladın? Okay. Yapma. Davam eləyək. Əlbəttə. Okey, getdi mənim neçə dəqiqəm? Deməli 5 dəqiqə. Deməli, Cevik, burada 6 dənə məsələni mən qeyd elədim kağıza, xüsusi məsələlər. Deməli, birincisi deyirsən ki, sən Tanrının belə deyək də konkret tərifini verməsən, semantik tərifini verməsən, mən bunu varlıq kimi kateqoriyalandırıb bu barədə varlıq və yoxluq haqqında danışa bilmərəm. Mən əminəm ki, və bizi izləyənlərin də əmin olduğuna düşünürəm ki, mən bu barədə yetəri qədər təfərrüatlı izah verdim. Yəni Tanrı deyəndə nəyi qəsd elədiyimi, bu sözün mahiyyətinin nə olduğunu mən izah elədim. Əgər sən hələ də burada bir izahın olmadığını düşünürsənsə, yəni bu mövzunu uzatmağı belə artıq görürəm. İkincisi deyirsən ki, deməli necə dedin, deyirsən ki, bir varlığın əgər semantik tərifi yoxdursa, mahiyyət tərifi yoxdursa, mən onu varlıq kateqoriyasına alıb haqqında danışmaram. Düzdürmü? Belə bir ifadə işlətdim. Mən səndən çox xahiş edirəm, bunu bir yerə qeyd elə. Səndən çox xahiş edirəm, mənə ümumiyyətlə varlığın özünün semantik tərifini ver. Əgər o tərifi verməsən, onda sən varlığın özünü də inkar eləməlisən. Əgər varlığın mənə semantik tərifini verə bilməsən. Qaldı Tanrı məsələsinə, mən düşünürəm ki, yetəri qədər izah verdim. İkincisi deyirsən ki, bu izahla mən istənilən varlığa, istənilən belə deyək də sözə varlıq mahiyyəti qazandıra bilərəm. Və mən səndən çox xahiş edirəm. İkinci məsələ budur ki, bir dənə varlığı bu formada, bir məsələni bu formada varlıq qazandır və biz də qulaq asaq o məsələyə. Üçüncüsü deyirsən ki, niyə vardır sualına cavab? Dəlillər. Dəlil məsələsini mən yenə də deyirəm. Mən əvvəldə vurğuladım. Yenə də qayıtdım epistemologiya, burada dəlillər necə olmalıdır, nə deməlidir. Mən zaten buna görə dedim ən başda ki, biz əvvəl dəlildən başlayaq ki, biz dəlil deyəndə nəyi qəsd eləyəcəyik? Burada ola bilər, bəlkə biz oturub 1 saat söhbət edirik, sən məndən pozitivist dəlil gözləyirsən. Bəlkə biz 2 saat söhbət edirik, sən məndən empirik dəlil gözləyirsən. Təbii ki, Tanrının varlığının empirik və ya pozitivist dəlili yoxdur. Bu konkretdir. Tanrının varlıq dəlilləri ancaq və ancaq əqli argumentasiya, yəni rasionalizm üzərindən gedir, müqayisə üzərindən. Əgər burada deməli, bir dəqiqə ikinci sualımda qeyd edeyim, varlıq qazandırma. Əgər biz burada rasional dəlili inkar edib empirizm üzərinə keçəcəksə, mənim də çoxlu suallarım olacaq. Bunu da mən istəyirəm sən cavablandırasan. Ümumiyyətlə fırlanır məsələ gəlir dəlil məsələsinə və mən bilmək istəyirəm biz nəyin üzərindən dəlil edirik. Ümumiyyətlə rasional dəlil, əqli dəlil ki deyirik. Bu sənin üçün qəbul olunandımı? Bunu da qeyd elə bir kənara. Rasional dəlil qəbul edirsən, əqli dəlil. Yəni əqli dəlil deyəndə qəsd elədiyim nədir? Yəni ağıl üzərindən formalaşdırılmış arqument, müqayisəli arqument. Yəni burada artıq gördüm, eşitdim və laboratoriyada test elədim, yox. Burada artıq bir ağıl yürütmə məsələsi var, argumentasiya qoymaq məsələsi var. Tanrını digər varlıqlardan fərqləndirən əsas məsələ nədir? Mən burada demək istəyərdim ki, ümumiyyətlə Tanrı
bütünlüyü ilə digər bütün varlıqlardan fərqlənir. Ümumiyyətlə Tanrının heç bir məxluqla heç bir formada bənzərliyi ola bilməz. Söhbət eynilikdən gedir. Bənzərlik deyəndə məsələn Tanrı dinə girmirəm də, qoyduq bunu qırağa, bu mövzuya girmək istəmirəm. Tanrı istənilən mövzuda digər məxluqatdan fərqlənir. Məsələn, məxluqat formaya sahibdir, Tanrı formaya sahib deyil. Məxluqat məkan daxilində olur, Tanrı məkan daxilində ola bilməz. Məxluqat zaman daxilində olur, Tanrı zaman daxilində ola bilməz. Məxluqat əzəli deyil, Tanrı əzəlidir. Məxluqat əbədi deyil, Tanrı əbədidir. İstənilən bir halda Tanrı məxluqatdan, yəni yaratdığı varlıq aləmindən bütün kateqoriyalarda fərqlənir, eynilik təşkil eləmir. Bunu da qoyduq qırağa. Dəlil məsələsində məncə danışdım. Niyə vardır sualına hansı hallarda danışa bilərik də məncə Tanrıdan hansı hallarda danışa bilərik. Bunu mən düşünürəm ki, bayaq izah verdim. Niyə görə Tanrının varlığı və ya yoxluğu haqqında danışırıq biz. Məxluqat əbədi, okey, orada ola bilər cənnət məsələsində əbədilik filan. Yəni yenə deyirəm, din məsələsinə girmək istəmirəm. Okey, əbədi məsələsi olmalıdır. Deməli, nəyi vurğulayırdım? 7-6 saniyəm qalıb. Tamam, buna sonra gələrəm. Hansı hallarda Tanrıdan danışa bilərik? Və sənin, mən istəyirəm bu 3 dəqiqəni bir dənə ekranı bağlayım. Əgər problem Mən də bağlayayım, amma danışaq da, olar. Mən sənin səsini eşidirəm. Mən də sənin səsini eşidirəm. Əzizim, böyük ehtimal bu mövzudan çıxa bilməyəcəyik. Çünki sən net bir semantik kriteriya qoya bilməyəcəksən ortaya. Çünki semantik mövzusu çox, ən az 2 saatlıq, 3 saatlıq bir geniş mövzudur. Əgər Tanrı qavramını vardan götürüb davam eləmək istəyirsənsə, yəni Tanrı qavramı müzakirəyə açıb, varlıq yoxluq qavramını müzakirəyə açıb danışmaq istəyirsənsə. Bu arada mən qeydlərimdə gördüm ki, varlıq ümumiyyətlə nədir deyə bir sual qoyduğun ortaya. Bunu açıqla, izləyicilər də bilsin. Varlıq bir obyektin, hadisənin reallıqda, yəni gerçəkdə, reallıqda mövcud olmasını bildirən məna kateqoriyasıdır. Məna kateqoriyasıdır varlıq. Bəli, məna kateqoriyasıdır. Varlıq bir obyektin, hadisənin və ya hər hansı bir şeyin reallıqda var olmasını bildirən məna kateqoriyasıdır. Bu Dil yanlış işarəsi deyil. Xeyr, deyil. Necə bildirdi? Dil işarəsidir deyə bilərik net olaraq. Dil işarəsidir. Çünki varlıq dediyimiz şey bir obyektin ya da hadisənin, hər hansı bir hadisənin və ya obyektin reallıqda mövcud olmasını bildirən məna kateqoriyasıdır. İstisnasız. Ya bunun konturu varsa deyərsən. Bax, sənin verdiyin tərif varlığın, bax yenə də qayıtsan həmin məsələ, varlığın tərifi deyil. Sən varlığa sinonim gətirdin, mövcud olmaq. Yəni bir obyektin mövcud olması, varlıq. Varlıq dediyin şey reallıqda mövcud olmalıdır zaten. Bax, mövcudluqla varlıq sinonim sözlərdir. Bu da bilirsən də ümumiyyətlə dilçilikdə sinonim söz tərif sayıla bilməz. Yəni bir şeyə bir sinonim söz tərif kateqoriyasına girmir. Sən mütləq formada ona izah verməlisən. Bax məsələn mən Tanrı məsələsinə nəyin həqiqətən var olduğunu bildirən məna kateqoriyasıdır. Bax yenə deyirəm, sən sinonim verirsən, var olduğunu. Sinonim falan deyil, kəzdim. Varlıq, bax sən deyirsən ki, varlıq bir şeyin var olmasıdır. Zaten sən sinonim verirsən, var olmaq, varlıq. Yanlışdırsa bunu rəddiyəsini ver də. Mən deyirəm ki, varlığın ümumiyyətlə tərifi yoxdur. Varlıq sadəcə varlıqdır. Sən varlıq deyəndə sadəcə metafizik bir olğunu ortaya qoya bilməzsən axı. Mən metafizikadan danışmıram. Bax, mən deyirəm ki, varlıq... O zaman var olan bir şey, realda var olan bir obyektin mövzusudur. Necə? Varlıq dediyin şey, reallıqda mövcud olmalıdır, deyil. Bax, yenə deyəndə mövcudiyyət varlığın sinonimidir. Sən sinonim gətirirsən məsələyə. Mən deyirəm ki, bu tərif deyil. Bax, məsələn, mən sual verirəm ki, Cevik, əxlaq nədir? Sən deyirsən ki, əxlaq etik olan şeylərdir. Bu tərif deyil. Niyə görə? Çünki etika əxlaqın sinonimidir. Yəni, oxşar sözüdür. Bu tərif deyil. Sən əxlaqın konkret olaraq tərifini verməlisən mənə. Bax, məsələn, mən Tanrı məsələsində necə ki, sənə tərif verdiyim əzəli, hər şeyi yaradan, insanlarla kontakta keçən, bu cür bir tərif verməlisən sən. Reallıqda mövcudluq iddiası deyə bilərəm mən buna qısaca. Başqa bir alternativ tərifi yoxdur. Bax, görsən, varlığın tərifini vermək, sən istədiyin formada tərifini vermək mümkün deyil.
Kifayət qədər də mümkündür. Sərxan, debatımızın konstitusiyon haqlarını pozma. Sərxan, debatımızın konstitusiyon haqlarını pozma. Sigaret sessiz olmaz, olmaz yox. Çeşid. Sərxan nə yazır? Bu arada mən bilgi vermirəm ki, mən olmaz. Sən orada nə yazdığını mənə deyirsən. Sən orada mənə nə yazdığını deyirsən. Demirsən təbii ki. Mən niyə deyim ki, mənə yazım? Sinonimə gedir, bəli, tərifə getmir bu məsələ. Yəni ümumiyyətlə varlığın tərifi deyə bir anlayış yoxdur. Yəni reallıqda mövcudluq iddiasını Çevik, mən başa sala bilmirəm əzizim bax. Mövcudluq varlığa izah deyil. Varlığın oxşar sözüdür mövcudluq. Varlıq dediyin şey reallıqda mövcud olmalıdır. Tamam da bildim, bu tərif deyil də. Necə yəni tərif deyil? Sən ümumiyyətlə tərifin nə olduğunu bilirsən. Mən qəbul eləmirəm deməyin başqa bir şeydir. Yox. Sən dedin ki, bax ümumiyyətlə, bax diqqət elə, sən dedin ki, bir şeyin semantik tərifi yoxdursa, mən o şeyin haqqında danışmaq ümumiyyətlə mən mənasız gəlir. Tamam. Bax indi onda mən belə deyim sənə. İndi sən belə sənə gözlə gəlin, bizdə sən. Səmimi fikrimdir. Başlayırıq. Başlamazdan əvvəl dəqiqləşdirək. Sərbəst vaxt onu dedim, amma mövzu çox getdi. Bir klik üstündə çox getdi. Mən verdiyim suallara cavab Tanrı mövzusunun varlıq ya da yoxluq mövzusuna endirilib, var ya da yoxluğu müzakirəsini eləyəcəyik, yoxsa olduğu kimi davam edirik? Bax, fərqi yoxdur. Yenə də deyirəm, sən deyirsənsə ki, əgər bir şeyin semantik tərifi yoxdursa, mən o şey haqqında danışmağı mənasız bilirəm. Onda varlığın özünə ya tərif verməlisən, sinonim yox, tərif. Sən vaxt ondan gedir, okey, buyur. Şuurdan aslı olmayan obyektiv reallıq. Bu bənd tərifimdir. Rəddiyyən olsa sözün verərsən. 2. Yenə deyirəm, eyni başdan qayıdırıq. Tanrının rəddiyəsini ya da qəbulunu verəcəyim kriteriyalar təyin olunmamış, mən Tanrı var mıdır, yox mudur iddiasında çıxış eləyə bilmərəm. Ona görə ki, mən nə desəm Tanrı var olur, nə desəm, yəni sən nə desən Tanrı var olur, mən nə desəm Tanrı yox olur iddiası üçün təyin olunmuş bir kriteriya mütləqdir. Yəni bu əslində sənin tam başda verdiyin sual var idi ki, biz hansı dəlillərdən istifadə edəcəyik, hansı konseptdən istifadə edəcəyik ki, mən buna dəlil gətirəcəm, sən deyəsən ki, mən bunu dəlil olaraq qəbul eləmirəm. Ya da mən bir kontrargument verəcəm, sən deyəsən ki, mən bunu qəbul eləmirəm. Bu mövzulara görə, bu kifayət qədər böyük bir sıxıntı olduğuna görə mən iddianı belə qoyuram ki, Tanrı mövzusunun varlıq və ya yoxluq mövzusundan öncə var ya da yoxu təyin eləyəcək kriteriyalar tərtəmiz təyin olunmalıdır. Mən hansı halda Tanrıya rəddiyə verə bilərəm? Tanrıya rəddiyə verməyin kriteriyaları nələrdir? Tanrıyı qəbul etməyin kriteriyaları nələrdir? Yəni antoloji bir iddia qaldırmaq ki, antoloji bir iddianın da epistemik bir təməli olmalıdır. Bu ikimiz tərəfindən də sabitdir, istisnasız. Antoloji bir iddia qaldırmağın belə yəni argument olaraq antoloji bir iddia, Tanrı vardır və bütün sistemi yaratmışdır. Bunun empirik, Tanrının varlığı ilə bağlı empirik dəlilimi var, başqa bir dəlilimi var, məntiq çərçivəsində mi ölçülür, klassik fəlsəfə ilə mi ölçülür, klassik fəlsəfədə bir tərifi vardır, formal məntiqlə mi ölçülür, modal formallıqla mı ölçülür, nə ilə istəyirsən ölçəcəyi kriteriyal olaraq təyin etməyin lazımdır. Əgər semantik dediyim şey, yəni tərif bayaq deyildiyi kimi, sənin etirazın və izləyicilərimizin etirazı olduğu kimi terminoloji problem yaşamayaq, mənasının qəbul ya da təqzib edəcəyim kriteriyalar təyin deyilsə, yəni mən Tanrı yoxdur iddiası və Tanrı vardır iddiasını təyin edəcəyim kriteriyalar, dəlillər və ya qeyri-dəlillər təyin olunmayıbsa, Tanrı mövzusunda hər hansı bir diskusiya, varlığı və ya yoxluğu mövzusunda hər hansı bir diskusiyanın heç bir mənası olmayacağını iddia edirəm. Ona görə mənası olmayacaq ki, hər iki istiqamətdə kriteriyalar təyin deyilsə, var ya da yox sözü belə qüvvədən düşmüş olur. Çünki nəyin var, nəyin yox olduğu mövzusu təyin olunmayıb. Nəyin var bu kriteriyalarla, nəyin yoxdur bu kriteriyalarla mövzusu təyin olunmayıb. Bu sərbəst vaxt, öz vaxtımda bu arada. Ateist oldu agnostik. Olmadı agnostik. Birazdan materializmə girərik, problem deyil.
Tuturlar bu arada söhbəti, amma nəysə də. Sən də tutursan. Ay nəysə. Eləmə də Məmru, niyə adam tənqid yazdı da, tutur söhbəti də saf deyil ki, bilir ki, nə baş verir. Sakit ol, rahat ol. Mən ehtiyatımı saxlayıram. Nəyə yazırsınız ki orada? Əlbəttə ki, ehtiyatımı saxlayacağam. Materializmin direkt argumentlərini verin ki, gedib hazırlaşsın. Ya da ondan alım ki, gedim mən al. O mənə verərmi ki, gedim mən hazırlaşın. Diqqət yayındırmır, sərbəst tayımdayıq. Yox, hələ deyil, ya da dəqiqə 15 dəqiqəm var. Hə, davam edək. Məsələ nədən ibarətdir? Tam başda bəyin qarşı oponentin sunduğu, ortaya qoyduğu iddia bundan ibarətdir ki, mən dəlil olaraq nəyi gətirsəm bu sənin üçün qəbul və ya ümumiyyətlə nəyi mən rəddiyə edəcəm, mən deyə bilərəm ki, mən bunu dəlil olaraq qəbul eləmirəm. Deyə bilərəm də bunu. Ona görə də əvvəlcədən təyin olunmalıdır ki, nə dəlil olaraq qəbul olunur. Empirik dəlil mi istəyəcəm, ümumiyyətlə ontoloji dəlil mi istəyəcəm, epistemik əsas mı istəyəcəm, nə istəyəcəyimi tam olaraq bilməyimiz lazımdır. Bu mövzunun da bir ucu gəlir, hara çıxır? Mənasının, Tanrı deyilən terminin, qavramının mənasının təyin olunmasına. Yəni mən durub desəm ki, Tanrı yoxdur, nəyə yoxdur dediyimi bilməliyəm. Və yoxdur deməyimin kriteriyaları təyin olunmalıdır. Mən hansı hallarda və hansı dəlillərdən istifadə edib Tanrı yoxdur deyə bilməliyəm. Mən deyəcəm, empirik əsasında Tanrı yoxdur, adam deyəcəm, mənə vecimə deyil. Qəbul eləmirəm. Alasa modal məntiq və ya alternativ bir kontrargument verəcək. O zaman problem yaranır. Ona görə də Tanrı vardır iddiasının da kriteriyaları təyin olunmalıdır. Hansı halda biz var deyəcəyik. Tanrı yoxdur iddiasının da kriteriyalar təyin olunmalıdır. Hansı dəlillərlə biz qəbul görəcəyik və vardır ya da yoxdur deyəcəyik. Və Tanrı anlayışının digər kontingent varlıqlardan, yəni digər canlı varlıqlardan, məndən, ondan və ya digər şəxslərdən, aparatlərdən və ya istifadəçilərdən ayıran kriteriyalar, xassələr tərtəmiz olaraq nədir? Bir neçə saniyə keçdim mən belə. Teşekkürlər Seymur. Səsin yenə gəlmir. Ya məndə sorun yox, gəlmir. Mikrofonu bağlayıram, sonra yadımdan çıxartma. Deyirəm ki, mən də sən biraz da danış, niyə görə? Çünki bayaq o rəydə yazılan məsələyə görə bir xeyli vaxt itirdin öz vaxtından. Mən istəyərdim ki, onu sən buradan kompensasiya edərsən. Tamam. Onda deyim ki, hər ikimizin, hətta ilk sənin girişin belə idi ki, dəlil olaraq nəyi qəbul görəcəyimiz və ümumiyyətlə dəlil olaraq nəyi sunacağımız və bütün diskusiyanın konseptini, dəlil konseptində, dəlil anlayışında nə olaraq qoyacağımız ortaya net təyin olunmalıdır. Dolayısıyla tərifin, yəni mənasının, Tanrı konseptinin nə ilə sübut oluna biləcəyi ya da nə ilə rədd oluna biləcəyi bilinmiş olmalıdır ki, mən o istiqamətə ya rəddiyə verə bilim, ya da qəbul götürə bilim. Ya sən qəbul götürə biləsən, ya da mən rəddiyə verə bilim. Oxuyur deyəsən, oxuyur. Təbii ki, qeyd dəftər var. Məndə yanımda not dəftərim var. Nə əlaqəsi var? Əlbəttə ki, ciddi bir debat eləyiriksə, not alınmalıdır. Yəni, bir şey oxumuram. Sorun deyil. Oxumuş olsam belə sorun deyil. Bu diskusiyanın, yəni debat kültürü olan hər adamın gələneyidir. Yox, bu normal bir şeydir. Amma mən nəyə qarşıyam məsələn? Misal üçün, mən 2 il araşdırdığım bir mövzu var. Mən buna 2 ilimi qoymuşam. Məsələn, qarşımdakı oponent girir, onu bir dənə ChatGPT-dən baxır, 2 kəlmə ilə mən izah eləməyə çalışıram. Mən buna qarşıyam. Niyə görə? O bilirsən nəyə oxşuyur əzizim? Bütün bir kitab var ortada, sən girirsən GPT-dən 3 kəlməsini alırsan. Bəli. Qoyursan, yox, belədir. Bunun dalı var, bunun qabağı var. Mən buna qarşıyam. Amma məsələn, tutalım, mövzu içində hansısa termini mən bilmədiyim və yaxud çevik bilmədi, girsin ona baxsın, mən burada problem görmürəm, yəni. Normal bir şeydir. Amma hansısa arqumenti bilmədiyim halda girib ChatGPT-dən götürüb danışmaq, yəni buna qarşıyam. Çünki bu etik deyil. Mən misal üçün deyirəm, çevik tutalım, məsələn də beyin haqqında misal üçün 2 il öyrənib. Mən girim ChatGPT yazdım ki, bir dənə bunu tənqidim versin, mən danışım, bu etik deyil axı. Adam 2 il öyrənib, mən 3 saniyənin içində buna cavab verməyə çalışıram. Bu qeyri-etik. Bu debat proloqdur yazıblar. Bəli, proloqdur, ön hazırlıqdır. Hər iki tərəfin hansı fikirlərə sahib olduğunu, ümumiyyətlə nələrdən istifadə edə biləcəyini tanımaq üçündür. Təbii ki, qarşı oponent incirdən girdiyinə görə mən də karalyokdan girəcəm.
Bu lap Elizabetə edilən ölüm provalarına oxşadı. Niyə ki? Yox, əslində bir kapsamlı bir diskussiya eləmirik. Sadəcə bilmək istəyirəm ki, hansı formatlarda mövzulara girib çıxa bilər. Bu arada 1 dəqiqəlik izin istəyə bilərəm, mən gəlirəm. Okey. Başlayaq. Növbə sizdə idi də. Bəli. Qəbul edək başlayaq. Hə. Ümumiyyətlə bu semantik tərif məsələsinin mən də öz adıma istəyirəm yekunlaşdırım. Niyə görə? Çünki həm mən düşünürəm ki, yetəri qədər tərif verdim və yenə qarşı tərəf qəbul eləmədi bunu. Həm də əgər biz bir şeyin tərifini verə bilmədən onun haqqında danışırıqsa, onda çox şey haqqında danışmamalıyıq. Ən əsası varlıq haqqında. Çünki varlığın bir semantik tərifi yoxdur. Sadəcə sinonim vermək olur varlığa. Və mən bunu təbii ki, dostlar, yəni çevikdən mən dirəmirəm ki, varlığın tərifini verir. Zaten varlığın tərifi yoxdur. Yəni mən çevikdən bunu tərif sadəcə mən nəyi izah eləmək istəyirəm? Onu izah eləmək istəyirəm ki, bir şeyin semantik tərifi yoxdursa, o demək deyil ki, onun haqqında danışmaq olmaz. Necə ki, biz varlıq haqqında danışırıq. Bu yanlış danışmadır deyə düşünürəm. Çevikin əks argumenti olsa buyura bilər. İndi gəldik kriteriya məsələsinə. Mən buna görə mövzu başlayanda, artıq debat başlamamışdan əvvəl mən dönə-dönə vurğuladım ki, bizim ilk müəyyənləməli olduğumuz şey budur. Çevik razı olmadı bundan. Dedi, yox, elə girək semantika falan. Niyə görə? Çünki biz əvvəlcə mövzunu təyin eləməliyik ki, biz nədən, yəni nəyin üzərindən danışacağıq? Tənqid və ispat nəyin üzərindən veriləcək? İndi mən deyim, hansı hallarda biz artıq Tanrının varlığı və yoxluğuna dəlillər verə bilərik? Mənim fikrim budur ki, bu haqda, bu mövzu haqda ancaq və ancaq, bir qeyd elədiyim kimi, rasional dəlil verə bilərik. Bilirsiniz də, epistemologiya bölünür 3 yerə. İndi təbii ki, qərb epistemologiyasında 2 yerə bölünür, amma məsələn İslam epistemologiyasında 3 yerə bölünür. Bunu müzakirə eləmək olar istəyən insanlar. Təməl qərb epistemologiyası bölünür 2 yerə: empirik idrak və əqli idrak, yəni rasional idrak. Empirik idrak nədir? Məsələn, mənim qarşımda telefon var. Mən çevikin danışmağını eşidirəm. Mən günəşin istiliyini hiss eləyirəm. Bunlar empirik idrak vasitələrdir. Yəni, hiss orqanlarımızdan beynimizə gedən məlumatlardır. Buna deyirik biz empirik idrak vasitələri. Bir də var, əqli idrak vasitələri. Əqli idrak vasitələri nədir? Əqli idrak vasitələri odur ki, bizim empirik idrakdan formalaşdırdığımız düşüncəni beynimizdə argumentasiya halına salıb və bunun üzərində bir idrak qəbul eləməmiz. Misal verim, məsələn, bir insan, məntiq qanunlarından verəm də, bu da təbii ki, əqlidir, yəni rasionaldır. Məsələn, bir insan eyni anda həm ölü, həm diri ola bilməz, misal üçün. Buna biz zaten müşahidə eləməmişik ki, bir insan eyni anda ölü və diri məsələsini müşahidə eləməmişik. Biz sadəcə bunu empirik vasitələrdən çıxarış edirik və əqlimiz bizə bunu deyir ki, bu cürdür. Bunu əql çıxarış edir bizim üçün. Bunu yəni biz empiriklə çıxartmırıq. Və bunun kimi yüzlərlə məsələ var ki, bunları sadəcə və sadəcə əqli idrakla bilirik. Bunun empirik idrakla, hətta mən belə düşünürəm ki, bunu da ayrıca istənilən insanla müzakirəsini eləmək olar. Təkamül nəzəriyyəsinin özü belə rasional idrak üzərindədir, nəinki pozitivist və ya empirik dəlil üzərindədir. Niyə görə? Çünki müqayisəli dəlildir. Misal üçün, tapılan fosillər bir-birindən bənzərlik təşkil eləyir və yaxud embriyonda biz əvvəl balığa oxşuyuruq, qəlsəmələrimiz var və buradan çıxarış olunur. Bu artıq əqli dəlildir. Yəni burada müşahidə anlayışı, müşahidə məsələsi yoxdur. İndi bir dəqiqə yarımım var artıq. Mən bir məsələyə toxunum, önəmli olan. Tanrı var deyəndə və ya yox deyəndə mən düşünürəm ki, təməl dəlil rasional dəlil olmalıdır. İstər var deyən tərəf, istər yox deyən tərəf. Niyə görə? Çünki idrakın, yəni epistemologiyanın digər bölməsi ki var, empirizm. Empirizm ancaq və ancaq materiya üzərində çalışır. Yəni empirizmin çıxarışı sadəcə materiyadır. Materiyadan başqa empirizmin bir çıxarışı yoxdur. Empirizm yəni hissilik, hiss orqanları ilə dərk eləmə, göz, qulaq, ağız, dəri və s. Ona görə də biz əgər bir təbiət üstü, yəni materiya üstü varlıqdan danışırıqsa, biz materiya ilə çərçivələnən
idrak vasitəsilə bunu izah eləyə bilmərik. Çünki bu burdadır, bunun üzərindədir. Biz isə burdan danışırıq. Ona görə istər Tanrının varlığı məsələsinə, istərsə yoxluğu məsələsinə, mən burada düşünürəm ki, ateistlər də yoxluğuna dəlil verməyə məcburdular, əgər Tanrı yoxdur deyirlərsə. İstər varlığına, istər yoxluğuna mütləq formada rasional, yəni əqli bir dəlil təqdim olunmalıdır. Mənim fikrim bu qədərdir. Bax, burada qeydlər var. Mən qeydlərim bundan ibarətdir ki, semantik tərif olduğunu qeyd elədiniz, təkrar, bütün istiqamət, yəni mənanın tərif olduğunu vurğuladınız. Amma məsələ bundan ibarətdir ki, kriteriyalar təyin olunmadı. Yoxluğu və varlığını təyin edən kriteriyalar yenə də təyin olunmadı. Dolayısıyla varlığın özünə belə verdiyim semantik tərifi qəbul etmədiniz. Etmədiyinizlə bağlı heç bir etirazım yoxdur. Əgər bir şey semantik tərifi yoxsa, ontoloji iddia qaldırıla bilməz. Bu məlum məsələdir təbii ki. Semantik tərif olmayan bir şey, məna tərif olmayan, mənası bilinməyən bir şey ontoloji iddia qaldırıla bilməz. Yəni Tanrı mövzusunda, varlıq ya da yoxluq mövzusunda heç bir iddia sahibi hal-hazırki mövqedə ola bilməzsiniz. O səbəbdən ola bilməzsiniz ki, mənanın necə təqzib ya da qəbul ediləcəyi ilə bağlı heç bir kriteriya təyin eləməmişik. Aşağı-yuxarı 1 saat yarımdır ortaq yayındır. Hələ də təyin edə bilməmişik ki, nə dəlildir, nə deyildir. Nə xassı digərlərindən ayıran xassələrdir, meyarlardır və s. O səbəbdən ortada keçərli bir semantik tərif yoxdur. İkincisi, bu iddianı qoymağıma səbəb odur ki, mənim varlığa verdiyim semantik tərifi belə rəddiyə verdiniz, qəbul eləmədiniz. Dolayısıyla özünüz dediniz ki, varlığın semantik tərifi yoxdur. Varlığın semantik tərifi yoxdursa, ontoloji iddia qaldırıla bilməz. 2. Tanrı ya var ya yoxdur iddiası sizin seçiminizə bağlı bir mövzudur. O səbəbdən seçiminizə bağlı bir mövzudur ki, bu mövzudan çıxaraq izləyicilərimizin və hər iki oponentin izləyici kütləsinin anlaya biləcəyi və ya daha çox zövq ala biləcəyi. Çünki semantik mövzuda qalmaq çox ağır bir fəlsəfi və ya terminoloji bir yük tələb eləyir, bilgi tələb eləyir. O səbəbdən də mən təklif eləyirəm ki, varlığın semantik tərifi və ya ümumiyyətlə semantik mövzudan çıxaraq varlıq var mıdır, yox mudur mövzusuna düşürdə bilərik. Bu yayın istisna olmaqla. Amma bu da mənim əsas argumentum olan və yekun argumentum olan semantik tərif yoxsa ontoloji iddia qaldırıla bilməzi pozmur. Digər bir məsələ, embrioda amfibik davranışların, yəni quyruq, qəlsəmələr, iki kameralı ürək və s. kimi şeylərin empirik bir dəlilə tabi emosional sana modların çeviriş. Sənə də mod verirəm, yaxşı əlçək məndən. Ziyadan mən bilgi ifşalayarsan, sənə mod verəcəm, söz verirəm. Embrioloji amfibik özəlliklərin, yəni suda quruda yaşayan canlıların özəlliklərinin daşıması ilə bağlı heç bir empirik dəlil olmadığını, sadəcə iddialarla dəstəkləndiyini iddia elədiniz. Bu səbəbdən də deyirəm ki, bənzəri bir şey qeyd eləmişəm mən burada. Embrioda amfibik dəlil. Embrioda amfibik dəlil genetik olaraq təyin olunmuş, qəbul olunmuş, bilinən bir reallıqdır. Çünki 2-4-6-cı həftəyə qədər cinsiyyətindən asılı olmayaraq, kişi belə olsa embrio, qadın cinsindən inkişaf edir. Bu səbəbdən məməlilər kateqoriyasına düşürük biz. Sevsək də, sevməsək də. Bu səbəbdən kişi xeylaqlarında hələ də məmə var. Sadəcə insanın kişisində deyil, erkəyində deyil. Digər məməli kateqoriyasına aid olan canlılarda da məmə var. O səbəbdən amfibik canlıların genini sabit olduğu bilirik. Gen məsələsində və ehtiyac olmayan genlərin susturulması məsələsində, çünki 23 atadan 23 anadan gəldiyi genlərin susturulma məsələsi çox geniş bir molekulyar biologiya mövzusudur. Yetərincə hakim bir mövzu, amma hal-hazırda adiyyəti yoxdur. Inactivation və deactivation deyə bir mövzuya tabidir və bu susturulma prosesi 35% sabitdir, 51% sabit deyil, spontan susturulur. Bu səbəbdən pigmentlər random təyin olunur, qismi pigmentlər random təyin olunur. Molekulyar biologiya mövzusudur, yəni kifayət qədər empirik dəlili var. Üçüncüsü, ateist dəlil verməyə məcburdur iddiası o halda mümkündür ki, ontoloji iddia ortada olsun və ontoloji iddianın epistemik bir qaynağı və ya dayanağı olsun. Epistemik dayanağı olan bir iddianı bir materialist mövqedən çıxış eləsəm hal-hazırda qəbul görsəm, o zaman biz hansı meyarların dəlil sayılacağına da qərar verməliyik. Bunu ignostik mövqedən təqdim eləməyimizə ehtiyac yoxdur. Aramızda razılaşa bilərik ki, bunlar dəlildir, bunlar deyildir. Digər bir məsələ bundan ibarətdir ki,
Əgər ortada ontoloji bir iddia varsa, fəlsəfi dəstəklərinin hara qaynaqlandığı klassik fəlsəfə, modern analitik fəlsəfəmi, hansı məntiq qanunlarına tabi olduğu net şəkildə bildirilməlidir ki, mən ona uyğun bir plan hazırlayayım və kontrargument hazırlayayım. Bir saniyə. Bu dəfə ara uzun oldu dostlardan, üzr istəyirəm buna görə ki, gözlətmiyorlar. Okey, getdik. Yenə semantik tərif məsələsinə çox qısaca toxunub keçəcəm. Semantik tərif məsələsinə mən düşünürəm ki, yenə də deyirəm, Tanrı haqqında semantik tərif verdim. Misal üçün, bax, bir neçə misalla mən məsələni daha da aydınlaşdıracağım. Misal üçün, deyirik təkamül nəzəriyyəsi. Bunun sintaksis təhlili budur ki, kamilləşmə, yəni kamil kökündən gəlir və kamilləşmə deməkdir. Semantik tərifi budur ki, təkamülün, semantik tərifi budur ki, canlıların zaman içində dəyişimə uğrayaraq növlərə bölünməsini öyrənən elm sahəsi. Yəni buna deyirik təkamül nəzəriyyəsi. Bu semantik tərifidir. Və yaxud mən deyirəm əxlaq. Əxlaqın söz tərifi budur ki, xuluq kökündən gəlir, yaradılış kökündən gəlir və yaradılışı bildirir. Bunun semantik tərifi amma misal üçün fərqli fəlsəfi məktəblərdə fərqli cür izah olunur. Məsələn, İslam fəlsəfəsində və yaxud bir sıra qərb fəlsəfəsində xatırladım etiqanda mənası budur, yaradılış mənasını verir. Semantik tərifi budur ki, yaradılışdan bizdə olan xüsusiyyətlər toplusunu öyrənən bir sahə, əxlaq. Yaradılışda bizdə olan xüsusiyyətlər toplusunu öyrənən. Və semantik tərif dediyimiz şey budur. Və mən də Tanrı mövzusunda bir var Tanrı. İndi Tanrı demək biraz düz çıxmır, çünki adlandırırıq da. Tanrı türk dilindən gəlmə bir məsələdir. Allah ərəb dilindən gəlmə bir məsələdir. Hamısının təbii ki, bir sintaktik izahı var bu öz yerində. Amma semantik izahda mən düşünürəm ki, təməl tövhid inancları eyni nöqtəyə vururlar. Nəinki tövhid inancları, hətta mən deyirəm mifologiyalarda belə baş tanrıdan gedirsə söhbət. Misal üçün, bəzi adamlar elə bilir ki, Yunan mifologiyasında baş tanrı Zevsdir, halbuki belə deyil, Heliosdur. Məsələn, Zevs o tanrı konsepsiyasına cavab vermir zaten, Helios cavab verir. Mən düşünürəm ki, dinlərin tanrı konsepsiyasının semantik tərifi alt üstü eynidir. Bu da nədir semantik tərif? Bütün varlığı yaradan, o varlıqları idarə eləyən və öz yaranması üçün heç bir səbəbə ehtiyac olmayan varlıq. Tanrı deyəndə bizim semantik tərifimiz budur. Qaldı semantik tərif yoxdursa, o şey haqqında danışmaq yanlışdır. Mən bu cümləni kökündən yanlış sayıram. Hətta Çevik dedi ki, semantik tərifi yoxdursa, o şey ontoloji deyil. Və bilirsiniz, fəlsəfədə ontologiya varlıq deməkdir, varlıq fəlsəfəsi. Ontologiyanın mənası varlıqdır. Və indi təsəvvür edin, biz varlığın özünə semantik tərif verə bilmiriksə, varlıq özü ontoloji, ontologiya özü ontoloji olmur. Bu görün nə qədər absurd yanaşmadır. Yəni varlıq özü varlıq mövzusu deyil. Bu necə ola bilər? Varlığın özünə tərif verə bilmiriksə, deməli varlıq mövzusu deyil. Mən düşünürəm ki, varlığın tərifindən asılı olmayaraq, bir şey deməli ontologiyanın mövzusu ola bilər. Necə ki, varlıq özü elə ontologiyanın özü də elə. Birbaşa mövzusudur varlıq. Keçdik təkamül haqqında dediyimə, mən düşünürəm ki, onu səhv başa düşdüm. Mən demədim ki, embriologiya məsələsinin empirik və ya pozitivist dəlili yoxdur. Mən dedim ki, təkamül nəzəriyyəsində bu cür çıxarışlar nəticədə rasional dəlillə isbat olunur. Misal üçün, mənim qəlsəməm var ana bətnində, embriologiya dövründə, amfibiyayam mən ana bətnində. Bu o demək deyil ki, mən hansısa bir primat növündən yaranmışam. Biz bunu hardan çıxarış edirik? Biz rasional çıxarış edirik. Ne edirik? Baxırıq ki, bizim meymunlarla fizioloji oxşarlığımız var. Bizim meymunlarla belə deyək, genetik oxşarlığımız var. Bizdən əvvəl tapılan fosil genləri bizə oxşasalar da müəyyən qədər fərqlənirlər. Bunlar hamısı rasional dəlillə bu nəticəyə gəlib çıxır ki, biz hansısa bir primat növündən, bu meymun da əslində, bunu qəbul eləməyəcək. Bu mövzuya girmək istəmirəm ümumiyyətlə, çünki uzun mövzudur, bunu ayrıca danışa bilərik. Meymundur mu, deyilmi, bizim təkamül edildiyimiz varlıq. Mən vurğulamaq istədiyim məsələ başqadır ki, yəni bu nəticədə rasional çıxarışdır. Biz heç bir empirik dəlillə bir müşahidə eləməmişik ki, yəni burada müşahidə yoxdur. Bir primat növü çevrildi oldu insan. Burada müşahidə yoxdur, burada əqli çıxarışlar var. Yəni əlimizdə dəlillər var və bu dəlillərdən rasional çıxarış eləyirik ki, insan özündən əvvəlki bir primat növündən təkamül eləyib. Çıxarış budur. Qaldı, yəni vaxtımız 30 saniyə ərzində fəlsəfə və məntiq kriteriyalarına qalanda
Tanrı mövzusu istər varlığı, istər yoxluğu məntiqin üç qanunundan istənilən biri ilə əsaslandırılır. Yəni necə Tanrının varlığına və ya yoxluğuna verdiyimiz dəlillər məntiq qanunları ilə əsaslandırılmalıdır ki, mən özüm də analitik fəlsəfənin tərəfdarıyam və analitik fəlsəfənin də kontinental fəlsəfədən fərqli olaraq tələb elədiyi şey məntiq qanunları üzərində bir arqumentasiya tələbidir. Gözəl. Gözəl. Hə. Bu arada yine biz qısa şeydə sərbəst time'da zaman qərar verə bilmədik ya. İndi sərbəst time zaten belə deyir də, biraz dincəlmək üçün də başımıza açaq reylərə baxaq. Tamam. Əxlaqın semantik tərifini verdiniz, xətalı idi. Semantik tərif deyəndə fərqli bir yorumlama apardınız, amma insan davranışının yaxşı və pis olub olmama məsələsini təyin edən normativdir. O ayrı bir məsələ. Digər qeydlərim nədən ibarətdir mənim? Təkamül nəzəriyyəsi. Təkamül nəzəriyyəsinin əqli olaraq qərar verilən, əqli olaraq çıxarımlar ortaya qoyan, dolayısıyla rasional bir çıxarım ortaya qoyan, yəni rasionalizmlə ortaya qoyulan bir dolayısıyla niyə görə rasionalizmdə? Çünki empirik bir müşahidəyə açıq deyil, zamanında olmuş bir şeyi biz görmüş deyilik, görə bilmiş də ola bilmərik. Bu istiqamətdə bir arqument qoydunuz. Mən bundan razıyam. Genişləndirəcəm bunu. Hansı hallarda razıyam, hansı hallarda başqa məsələlər var işin içində. Bəli, Homo erectus'un və ya Homo sapiens'in meymun deyil, primatdan insana və ya primatın insan digər bir qol, digər quyruqsuz meymun qruplarına çevrildiyinə ya da mutasiya elədiyinə, modifikasiya elədiyinə empirik deyilən kateqoriyanın içində qərar verə bilmərik. Çünki müşahidə etməmişik, real olaraq təcrübə etməmişik. Empirizmin təməl tərifi bəllidir hamımız üçün. Bunu detaya girməyə ehtiyac yoxdur. Çünki qarşı oponentdə empirizm nədir bilir, rasionalizm nədir bilir. Bu səbəbdən də mövzuya baxış tərzində dəyişiklik mütləqdir. O səbəbdən dəyişiklik mütləqdir ki, genetik faktorlar ortadadır. Buna səbəb göstərib, bundan kök alıb, bundan referans alıb, biz rahat bir şəkildə deyə bilirik ki, insan genetik yapısında amfibik canlının genetik kodları sabit olaraq var. Hal-hazırda müşahidə oluna bilir, hal-hazırda empirik olaraq ispat oluna bilir ki, bu müzakirəyə normal olaraq qapalıdır, ehtiyac olarsa oluna bilər. Nə mənada qapalıdır? Çünki sübutlar ortadadır. Yüzlərlə akademik qaynaq var bunun üçün. Amfibik canlıların geni teolojik tanrı vardır iddiası eləyən, teolojik əsasları olan ya da iddiada çıxış eləyən teist camiada stabil qəbul olunan yaradılış konsepsiyası ilə tamamən ziddiyyətlidir. O zaman iki məsələ çıxır ortaya. Mənim birinci məsələm sabit olmaqla semantik tərif ortaya qoymayan heç bir şey ontolojik iddiaya sahib olmaz. O səbəbdən ki, qarşı oponentin verdiyi təriflər yetərli olsa da, qismi yetərli qəbul görsəm də, yanlışlanabilirliyini, qəbul və ya təqzib oluna biləcək kriteriyalarını, digər kontingent varlıqlardan fərqlərini və bu fərqlərin hansı xassələrdən, hansı meyarlardan ibarət olacağını net olaraq təyin etmədiyinə görə mən əmin deyiləm Tanrı vardır və ya Tanrı yoxdur iddiasını hansı dəlillərlə sabit görəcəyi və ya qeyri-sabit görəcəyinə bu argumentimin cavabı açıq qalmaqla sabit görürəm. Tanrı varlığı məsələsi və ya yoxluğu məsələsini müzakirəyə açıq elan edirəm öz tərəfimdən. Açıq elan elədikdən sonra qoyulan argumentlərdə dəyərləndirdiyim şey təkamüldür. Təkamül bir tanrının isbatı deyildir. İstisnasız isbatı deyildir. Əgər təkamülə və ya bənzəri yaradılış və ya yaradılmışlara olan müdaxilə isbat olaraq ortaya qoyulursa, molekulyar biologiya səviyyəsində ortaya qoyulmalıdır. İlk hüceyrədən və ya hüceyrənin intensional bilgisinin hardan təmin olunduğuna hüceyrə vardır. İntensionallıq var mıdır, yox mudur müzakirəyə açıq obyektdir. O səbəbdən ki, hüceyrədəki ilk informasiyanın qaynağı nədir? Müzakirə olunmalıdır. Bir tanrı varsa yaratmış olmalıdır. Yaradıbsa empirik dəlil olmalıdır. Empirik dəlil ilk hüceyrədən başlayaraq
Bu ta bu günə qədər insanlıq tarixində olan, bütün canlılıq və ekosistem tarixində olan bütün prosesləri net olaraq qismi də olsa ortaya qoymalıdır. Burada ilahi müdaxilə vardır və ya bəyan ortaya qoymalıdır. Tanrı vardır, yaratmışdır, bəyan etmişdir. Bəyanlar güvənilir olmalıdır. Tanrı yaratmışdır. Empirik dəlilə açıq olmalıdır. Empirik dəlilə açıq deyilsə, rasional izaha açıq olmalıdır. Rasional izaha açıq olmalıdır. Üçüncüsü, Tanrı deyilən konsept zaman və məkan xaricindədirsə, net bir şəkildə bəlli bir kateqoriyada zamana və məkana müdaxiləsi açıq bir şəkildə ortaya qoyulmalıdır. Bu ortaya qoyulacaq arqumentlərin içində bəyan da keçərlidir. Çünki bəyan yoxdursa Tanrı özəlliklərindən biri ixtisara düşmüş olur. Tanrı bitti bu arada. Ağlayıram. Bir dənə xırda məsələyə toxunam. Çünki sual altında qalmazsan. Bayaq mən əxlaqla bağlı tərif edim. Çevik dedi, əxlaqın tərifi o deyil, əxlaq insan normativlərini öyrənən bir sahədir. Mən zaten orada vurğuladım, fərqli fəlsəfə məktəblərinin əxlaqa dair fərqli izahları var və hər biri bunu fərqli cür izahlar verir. Məsələn, üstündə qalmaq istəmirəm. Çünki Çevikin dediyi tərifi verən fəlsəfə məktəbləri də var, normativləri öyrənən bir sahə. Mənim dediyim tərif, yəni yaradılışdan bizdə olan xüsusiyyətlər toplusu, yəni fitrət deyirik və yaxud buna instinkt mi deyirik, fərqi yoxdur. Yəni bunları öyrənən bir sahə, tərif verənlər də var. Qaldıq, indi gəlir empirik dəlil məsələsinə. Deməli, Çevik deyir ki, əgər varlıq aləmi, semantikdən çıxdıq zaten, çünki orada qala bilməyəcəyik. Niyə görə? Çünki mən tərif verdiyimi düşünürəm, Çevik bu tərifi qəbul eləmir. Və mən əksi olaraq varlıqdan tərif istəyirəm və Çevik ona da tərif vermir. Yəni belə kör döngəyə girir. Ona görə istəmirəm bu mövzunun üstünə çox qalaq. Gəl empirik məsələsinə. Deməli Çevik deyir ki, varlıq aləmini yaradan bir tanrı varsa, mütləq formada yaradılış anından günümüzə qədər onun varlığını göstərən empirik dəlillər olmalıdır. Mən bununla qətiyyən razı deyiləm. Niyə görə razı deyiləm? Birincisi, bu dəlillər empirik dəlillər ola bilməz. Niyə görə? Çünki Tanrının varlıq aləmində empirik dəlilini görmək üçün biz Tanrının özünü birbaşa görməliyik. Empirik dəlil dediyim şey bu da hadisənin özünü müşahidə eləməliyik, ya eşitməliyik, yəni öz qulağımızdan, ya görməliyik, ya toxunmalıyıq. Bu empirik dəlil deyil. Bu da yenə Çevikin dediyi məsələ ki var. Tanrının nişanələri olmalıdır yaradılışda. Yəni Tanrı bir imza atmalıdır yaradılışa. Mən düşünürəm ki, bu da rasional mövzudur, empirik mövzu deyil. Niyə görə? Çünki biz Tanrının imzasına baxırıq, Tanrı imza atır və bu imzadan məntiqi müddəa çıxardırıq ki, bu imzanın qoyuluşundan biz görürük ki, bunu Tanrı atıb bu imzanı. Əks halda biz Tanrının o imza atma prosesini zaten müşahidə edə bilməliyik. Çünki Tanrının material bir varlığı olmadığı qənaətindəyik. Ona görə də onu empirik müşahidə eləmək mümkün deyil. Və yenə də məsələ gəlir rasionalizmə. Mən Tanrının yaradılış anından günümüzə qədər varlıq aləminə yetəri qədər imzalar atdığı düşüncəsindəyəm ki, Tanrı bu imzaları atıb və bu imzalardan biz məntiqi çıxarışla, əqli çıxarışla bu qənaətə gəlirik ki, çox sağ olun var. Biz bu qənaətə gəlirik ki, bu çıxarışlardan, bu imza Tanrıya məxsusdur. Yəni bax bu imzanı ki biz gördük, ağıl bizə deyir ki, bu imzanı Tanrıdan başqa heç kimin atma ehtimalı yoxdur. Yəni bütün ehtimalları göz önümüzə qoysaq, yəni qarşımıza qoysaq, 1 ehtimal, 2 ehtimal, 3 ehtimal, 4 ehtimal, bu ehtimalların heç birinin əqli düşünsək məsələ ilə bağlı mümkün olmadığını görürük və bu ehtimalların içində sadəcə və sadəcə Tanrı ehtimalı mövcud olduğu zaman bu şeyin məna qazandığını görürük. Söhbət Tanrının atdığı imzalardan gedir və mən ona görə də Tanrının yaradılışdan bu günə qədər istər kainat məsələsində, istər insan məsələsində, istər sosial
məsələlərdə Tanrının yetəri qədər imzalarının olduğu qənaətindəyəm və bunu yəqin ki, bugünkü mövzuya çatdıra bilməyəcəyik. Bunu növbəti mövzuda danışa bilərik. Çünki artıq yekunlaşdırırıq debatı və Tanrının o imzalarından gələn debatda çox geniş söhbət açmaq olar ki, bu imzalar nələrdir? Mən bu imzaların olduğu qənaətindəyəm və yenə də deyirəm, bu empirik məsələ deyil, bu rasional məsələdir. Yəni biz Tanrının imza atdığını görmürük, amma imzadan çıxarış eləyərək əqli argumentasiyalarla bu imzanın Tanrıya aid olduğunu çıxarda bilirik. Ona görə də Çevik'in dediği empirik dəlil olmalı iddiası məncə mən dediyimi iddia eləyir ki, o da imzası olmalıdır Tanrıdan. Çünki məncə Çevik də iddia eləməz ki, biz Tanrının birbaşa əlin görməliyik dünyada və yaxud Tanrının ayağını görməliyik. Bu iddia təbii ki, imza iddiasındadır və buna empirik adı verməyin yanlış olduğunu düşünürəm. Bu da yenə də gəlir rasional dəlil məsələsinə gəlir ki, müəyyən şeylərdən çıxarışlar eləyirik. Mikrofonum bağlıdır. Üzülü sen. Təbriklər bu arada. Güzel izah idi. Ama kısa ile bile yani random, serbest time üzerinden bir şey müzakirəsi olsaq, əxlaqın tərifi ilə bağlı fərqli fəlsəfi görüşlərin və fərqli izahların, fərqli fəlsəfi məktəblərin fərqli görüşlər olduğuna qatılıram. Net olarak qatılıram. Çünki fərqli konseptlerde izahlar ortaya koyan fərqli fəlsəfi görüşlər var. Katılmadığım mövzular var. İmza. İmzanın net ispat olmalıdır. Sonra gen kopyalarıyla bağlı şimpanzeye benzerliği ya da ona benzerlik buna benzerliği mevzusunun moleküler seviyede, moleküler biyoloji seviyesinde detaylı müzakirəsi lazımdır. Özel bir mevzudur. Yani ayrı bir mevzu. Niyə? Şimpanzelerin niyə lazımdır Tanrı mövzusunda? Tanrı mevzusunda değil tabii ki. Biyoloji mevzuda. Tanrı mevzusunda şimpanze ne işi var? Danışmırıq axı. Bildirəm də, onu deyirəm. Şimpanze ilə mən Tanrı mövzusuna nə əlaqəsi? Şimpanze ilə biyoloji mövzusuna addinlik qoyaraq təyin edir. Moleküler səviyyədə izahı lazımdır, o mənə çatmır. Bəli, Niyə? bəli, biyoloji seviyedeki olan iddiaları biyologiya mövzusunda detaylı şəkildə danışılması lazımdır. Mən biyologiyadan danışmıram axı səndən. O zaman biyoloji argument qoya bilməzsiniz ortaya. Mən demədim ki, biyoloji argument qoyuram. İmzanın Tanrıdan gəldiyi iddiasını qoydunuz. Ki bu yani digər yayınımızda detaylı şəkildə işləyəcəyik biz. Bəli. Bu sizin seçiminizdir. Mən bir şeyi izah edə bilmirəm. Tanrıdan başqa heç bir şeylə izah edə bilmirəm. Adını qoyuram Tanrı. God of Scaps'a gedir bu. Yani boşluqların tanrısı mövzusuna gedir. Bu da öz başına geniş bir mövzudur. Yani detaylı şəkildə danışacağımız mövzulardan biridir. Ki mən burada başqa bir şey, qeydlərim var, amma demək istəmirəm. Niyə demək istəmirəm? Çünki sərbəst time'da bir və mövzunu burada bağlayırıq. O səbəbdən bağlayırıq ki, yəni mövzu komplekt bağlanmır. Davamı olacaq. Sabah bazar günü də, sabah əslində ola bilər. Alınsa, danışarıq da sabah. Axşamüstü söhbət edirik. Alınsa sabah danışarıq yenə. İmzanın birini desin. Elşən Bey, imzanın birini desin. Dediği imza o imzadır mı? Bu mevzular özel bir mevzunun. Yani davamın mevzusudur. Ben onu desem zaten mevzu yenə bir saat uzanacaq. O onu deyəcək, mən onu çürüdəcəm ya da çürütməyə çalışacağım. O deyəcək ya da mən deyəcəm, o çürütməyə çalışacaq. Yenidən başlayacaq bu konsept. O səbəbdən sabahlarım. Yəni həftənin bazar günüdür. Hər kəsin evdə olduğu bir gündə həftə sonudur. Sabah da biz danışıb ki kontaktımız var zaten. Uygun bir saatte yine de devam edəcəyik gecə yayınlarına. Okay, və mən öz adıma səmimi şəkildə deyirəm ki, bu o qədər mənə görə çox keyfiyyətli bir yayımdır. İnsanların bir şey öyrəndiyi bir yayımdır.
Doğrudan Cevik, mövzuda mən səni təbrik eləmək istəyirəm. Mən doğrudan inanmırdım səndən belə maraqlı bir debat eləyə bilərik. Sən özünə də demişdin ki, inanmıram. Onu demişdim ben. Demiştim. Bak ona göre pırnıq söhbət atacağım Hə, sana. doğrudan şəxsən mənim üçün maraqlanır. Düzdür, bəzi yerlərdə çox çürükçülük eləyirik ikimiz də. Yəni fırlanıq cəmaət yorulur. Amma mən düşünürəm ki, əgər bir şey etik çərçivədədirsə, əxlaq çərçivəsindədirsə, hər şey rəğmən gözəldir. Bəli. Mən bu qədər. Amma mən də düşünürəm ki, sən zaten bilirsən ki, 2 saat elədiyimiz debatın saat 1 saat 45 dəqiqəsi materialist mövqeyi pozisyonundan deyil, fərqində olduğumu çoxdan başa düşmüşəm. Hər halda fərqindəsəndir. Necə dedin? Deyək ki, 2 saatı debat edirik, sən də fərqindəsən ki, mən sunduğum pozisyon materialist bir pozisyon deyil. Aha, bəli. Fərqindəsən hər Zaten halda. sən yoxluğu adından çıxış eləmirsən hələ ki, yoxluğun da Heç bir şey adından çıxış eləmirəm. Sən də fərqindəsən, mən də fərqindəyəm. Sən nələrə dəyməməyə çalışırsan. Təbii ki, qarşılıqlı bir analiz söhbəti var da burada. Amma bu hal-hazırda böldüyümüz mövzunun çox gözəl bir davamı ola bilər. Çünki çox maraqlı bir nöqtədə tamamlayırıq. Bunun davamında çeşit mövzular ola bilər. 100%. Mən də sabah Tanrının imzasını söhbət eləyə bilərik. Bəli, Tanrının izləri, imzası və ya müdaxiləsinə dair hər hansısa bir dəlillərin net olaraq hər kəsin anlaya biləcəyi şəkildə danışmaq gözəl olur. Tanrının imzası sən verdiyin arqument Daniel Dennett'ın. Bilmirəm sən Daniel Dennett'dan oxumusan o arqumenti yoxsa yox. Dennett'ın arqumenti da əslində ki, imza olmalıdır. Yəni bunu Tanrı eləyibsə mütləq bura bir imza qoymalıdır. Tipli bir argumenti var. Plantinga debatda səsləndirir onu. Plantinga. Və sən o mövzuya girməmişdən qabaq bilməyi istəyərdim ki, mən müasir analitik filosoflardan Oppin'dən də məlumatlıyam, Sobel'dən də məlumatlıyam, Bryce'dan da məlumatlıyam. Bu Və çox istifadə edəcəyim şeylərdir bu arada. yox, çox gözəldir. Mən təqdir edirəm. Əgər sən məsələn Opi'dən dəlil gətirirsənsə və yaxud Michael Ruzdan dəlil gətirirsənsə, mən təqdir edirəm bunu. Amma mən məsləhət görərdim ki, bunu eləyərsənsə mütləq bu adamların öz kitablarını oxu. Yəni xırda internet araşdırması ilə bu biraz Bayaq dediyim kimi, bu arada mən anti-GPT-ciyəm. Bunu zaten yayınlarımda bilirlər. Çünki mən biraz argo kimi çıxmasın. Bir yerlərimə əziyyət verib bir tır dolusu ya da nə bilim bu qalınlığında bir şey oxuyuram. Onun içindən bəlli bir argumentasiya seçirəm, bəlli bir düstur seçirəm özüm üçün uyğun. Adam gedir GPT-yə sual verir, filan şeydən filan argumenti verməyə ya da filan şeyi çürüt. Gedir oradan o kitabdan 3 kəlməni götürür, gəlir mənim üstümə. Nə dalından xəbər var, nə qabağından xəbər var. Bu mən sevmədiyim bir anlayışdır. Çünki materializm, yəni sevmədiyim bir anlayışdır bu mənim. ChatGPT zaten çox vaxt səhv məlumat verir. Məsələn, mən bildiyim mövzularda sual verəndə baxıram ki, niyə görə o da? Yəni onu da qınamaq olmur. O əldə olan bazaya əsasən də, yəni ən yuxarıda olan məlumatları götürür. Əslində mən deyərdim ki, əldə olunan bazası kifayət qədər genişdir, amma emosional cavab verir. Yəni mən ora bir ateist olaraq müraciət etsəm, başlayacaq dini təkzib eləmək istiqamətində cavab verməyə, dini mövqedən bir mövqe sərgilədiyimi tutduğu anda başlayacaq monteizmi çürütməyə çalışmağa. Bu da rasional deyil, etik də deyil. Bəli. Razıyım bundan. Çox yaxşı bacarır bunu, dərhal hiss eləyir söhbət nədən gedir. Quruluş algoritması bu istiqamətdə qurulur. Yəni ona bir şey deyə bilmərik. Adamların biznesidir bu. Mən o səbəbdən deyirəm ki, ya bir şey dalı ilə, qabağı ilə hər şeyi ya bil, argument qoyursan sonra 3 kəlməlik bir argumentdən bu işin içindən çıxmaq olmaz. Detaylı bir söhbətdə, detaylı bir müzakirədə, kapsamlı bir müzakirədə ya da ümumiyyətlə girim o argumentə. Təbii razıyam. Yəni bir argumentasiyanın üstündə ən azından bir xeyli mütaliə olmalıdır əgər danışırıq. Mən bundan çox rastlaşmışam David Hume'la bağlı mövzularda. David Hume'dan teizmə minimal dəstək təmin edən kifayət 3-5 deyək, kifayət qədər deyil, 3-5 argument qoy. Amma David Hume'un qaynaqlarına baxanda, bütünlüklə oxuyanda mən oradan bir vaqon dolusu non-teist argument çıxarda bilərəm. 100%. Zaten adam radikal skeptikdir. Yəni Radikal dərəcədə skeptikdir. Təbii ki, yəni zaten dini mövzulara həddən ziyadə skeptik yanaşır. Nəinki dini mövzulara, digər təbiət mövzularına belə skeptik yanaşır. David Hume qaldı dini mövzulara. Və mən ümumiyyətlə David Hume'un dini yəni tərəfində olacaq heç bir argumentin yazma gəlmir. Yəni
Amma mən sizə deyim ki, bax, əzizim, D-vitaminlə arqument istifadə edən xristian apologetlər görmüşəm canlı yayınlarda. Yox, ola bilər ki, D-vitamin arqumentindən istifadə edir. Bu gözəldir. Məsələn, ola bilər ki, hansısa filosofun məsələn elə bir arqumenti var ki, onu öz tərəfindən təqdim edə bilirsən. Bu çox gözəl bir şeydir. Mən onu təqdir edirəm. Amma D-vitamin özünün bu barədə arqumentini görməmişəm. Yəni məsələn, dinə bir dəstək verəcək bir arqumenti. Bəlkə mən görməmişəm, var, bilmirəm. Amma mənim rastıma çıxmayıb elə bir şey. Mən ona görə də dəstəkləyirəm ki, bir mövzudan arqument ortaya qoyursansa, bu GPT arqumenti deyil, bütün kitabı, yəni aidiyyəti arqumentin olduğu mövzunun tamamına hakim olmaq lazımdır. Dalına, qabağına, önünə, başına hakim olmaq lazımdır. Arqumenti misal üçün də deyə bilər, mötəzə üçün də deyə bilər, davamında təqzib də deyə bilər ki, mən bunu misal üçün dedim. Ona görə də bilmək lazımdır ki, ana konseptdə söhbət nədən gedir. Ona görə də həmfikirik, bəli. Başqa həmfikir olduğumuz söhbətlərdə dedim mən sizə zaten. Əxlaqın fərqli izahları ilə bağlı həmfikir olduğumuzda dedim. Okay. Çünki fərqli fəlsəfi görüşlər ola bilir. Yox, təbii zaten bəzi məsələlərdə fəlsəfi məktəblərin görüşü fərqli deyil təbii ki. Adi elm nədir sualının belə, yəni tonla fərqli cavabı var. Yəni elm nədir? Bəli. Karl Popper bir şey deyir, Marksizm bir şey deyir, yəni hərəsi bir şey deyir. Mənə yaxın olanlardan biri də Karl Popper'dir bu arada bu mövzuda. Maraqlı filosofdur Karl Popper. Yəni, amma daha çox elm sahəsində, elm fəlsəfəsi üzərində çalışıb. Yəni. Bu arada səninlə bizim ortaq mövzumuz Marks fəlsəfəsini yaxşı bildiyimizdir. Çünki mən də zamanında Komünist Partiyasında olmuşam, yəni Komünist ideologiyada olmuşam. Mən olmamışam kommunist ideologiyasında, amma həmişə indinin özündə belə hörmətim var mənim kommunizmə. Yəni şəxsən Mən mənə olmuşam, yəni onu gizlətdiyim bir şey deyil. Yəni, mən olmuşam. Komünist ideologiyada olmuşam. Amma mənə görə şəxsən ateist qolların içində mənə görə ən mənim xoş qarşıladığım kommunizmdir. Ateist qolların içindən gedir söhbət təbii. Klassik dialektik materializm də belə. Niyə görə? Hə, çünki bütün ateist qolların içində özünə xas əxlaq konsepsiyası olan yeganə toplum kommunistlərdir. Yəni onlardan başqa xüsusi əxlaq konsepsiyası olan bir toplum görməmişəm mən. Bəli. Komünist şiə. Mən vaxt komünist şiə deyiləm. Nə bilirəm. Onlar sənə elə deyir, mən də Sərxana şey deyirəm də, xristiyan şiə deyirəm. Xristiyan şiə bilsən kimdir? İsa'dır, Sərxandır. Sərxana deyirəm də mən də. Yox, İsa. Hə, biolog. Xristiyan şiədir, İran bayrağı atır bura. Bu arada bəy, yayını ayıraq və mən sağollaşımız izləyicilərindən. Çünki yekunlaşdıracağıq. Görüşərik inşallah, sabah xəbərləşərik, uyğun olsa. Bəli, mütləq və davamını təmin edərik. Çox zövqlü olur, çox xoş olur şəxsən mənim. Mənim üçün də çox xoş oldu, maraqlıyam getə. Təşəkkür edirəm, var olasınız. Mən də təşəkkür edirəm. Görüşərik inşallah. Sağ ol. Görüşərik. Sağ olun.